Talihin kismeti rast saldı bizi. Yolumuz hardasa kırılacaksa, itireceğizse birbirimizi, hatirem yadında kalmayacaksa, bu eller benimki olmayacaksa, bu teller benimki olmayacaksa, sen Allah, sen Allah özünə öyrətmə məni. Hicran qoxusuyla göynətmə məni. Əlimi saçına öyrətmə belə. Gözümü gözünə öyrətmə belə. Üzümü üzünə öyrətmə belə. Mən biraz baharlı budaq kimiyəm. Biraz da sadəlöf uşaq kimiyəm. Bala anasına qovuşan kimi, Leyla yuvasına qovuşan kimi, arı gül çiçəyə uyuşan kimi, mən də adama tez yoğuşanam. Sevgi ateşində tez alışanam. Amma ki sönməyim çox çətin olur. Sevgidən dönməyim çox çətin olur. Öyrətmə özünə. Öyrətmə məni. Bəlkə gözləmirdi bu xoş görüşü. Yaman qəribədi dünyanın işi. Heç vaxt yollarında dayanmadığın, heç həndəvərində dolanmadığın, gəlib birdən sənə nə şirin olur. Ömrünün içində ömür doğulur. Bu şirinim acı olacaq isə, bu qismət çiçəyim solacaq isə, öyrətmə özünə, öyrətmə məni. Könlümdə yerim var, qopmaz yerindən. Bir əkiz ləçəyi, haça budağı, ayırmaq olmursa biri-birindən, məni də ayırmaq çətindir axı. Öyrətmə özünə. Öyrətmə məni. Yox buna taqətim. Yox buna tabım. Əlimi əlindən üzməyə əzabım. Sonra bu əzaba dözməyə əzabım. Yoxsa da könlümün sınıqları var, hicranın köz basmış yanıqları var. Mənim dərdlərimin ayaqları var. Harda olsa gəlib tapacaq məni. Yaxıb yandıracaq, boğacaq məni. Gəl məni özün öyrətmə belə. Əlim əlinə öyrətmə belə. Gözümü gözünə öyrətmə belə.